Salam, hər vaxtınız xeyir əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırırıq. Studiyada mən Elçin Rəhimzadə. Cəlilabadın keçmiş icra başçısı Əziz Əzizov jurnalist Əfqan Sadıqova qarşı şikayətini geri götürdü. Cəlilabad rayonunun keçmiş Yasaman rayonunun hazırki icra hakimiyyəti başçısı Əziz Əzizov, Azel TV saytının təsisçisi və redaktoru hazırda həbsdə olan Əfqan Sadıqova qarşı xüsusi ittiham qaydasında şikayətini geri götürüb. Bu barədə Əfqan Sadıqovun vəkili Elçin Sadıqov bildirib. Vəkilin sözlərinə görə mayın 11-də Cəlilabad rayon məhkəməsində icra başçısının jurnalistə qarşı şikayətinə baxılıb. Proses zamanı ittihamçı tərəfin nümayəndəsi xüsusi ittiham qaydasında şikayəti geri götürdüklərini bildirib. Elçin Sadıqov söyləyib ki, Cəlilabad rayon məhkəməsi bunu nəzərə alaraq şikayətlə bağlı icraata xitam verilməsi haqda qərar qəbul edib. Azər TV saytının təsisçisi və redaktoru Əfqan Sadıqov 2016-cı ilin noyabrın 22-sində saxlanılıb. Ona Cinayət Məcəlləsinin 127.2.3-cü xuliqanlıq niyyəti ilə təhlükəli üsulla sağlamlığa qəsdən ağır ziyan vurma maddəsi ilə ittiham irəli sürülmüşdü. Rusiya Paşinyanı bu yolla aradan götürəcək. Politoloqlardan şərh. Paşinyan hazırda Dağlıq Qarabağın Ermənistana birləşdirilməsi ideyası üzərində işləyir. Bunu da Dağlıq Qarabağda bəyan etdi. Paşinyanın Dağlıq Qarabağda və Ermənistanda avanturizmləri isə bir gün onun özü üçün ciddi problem yarada bilər. Hakimiyyətinin ömrü isə qısalacaq. Onsuz da Paşinyanı çətin günlər gözləyir. Məsələn, Rusiyanın Ermənistana yardımı kəsiləcək, Amerika və Avropadakı erməni lobbisindən isə İrəvana sadəcə maddi dəstək gələcək. Həmçinin Rusiyadan Ermənistana silah göndərilməsi də dayandırılacaq. Bu fonda ola bilsin ki, Rusiyadan Azərbaycana yeni silah növləri göndərilsin və Azərbaycanın atəş gücü daha da artsın. Nəticə etibarilə danışıq prosesləri ilə bağlı o qədər qayğı göstərilməyəcək və tərəflər arasında müharibə şəraitinin yaranması da an məsələsi olacaq. Cavid Qurbanovun köhnə yaxını Zeynal Məmmədov, Allah eləməsin, Cavid Qurbanov Bakı meri olsun, dedi. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsində hazırda Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri, Azərbaycan Milli Məclisinin deputatı Cavid Qurbanovun təyin olunacağı haqqında məlumatlar dolaşır. Onun Bakı meri təyin olunması Bakıya nə verə bilər? Bu haqda Cavid Qurbanovu yaxından tanıyan, onunla zamanında səmimi dostluq münasibətlərində olan Zeynal Məmmədov fikirlərini bölüşüb. Milli Azadlıq Hərəkatının aktivlərindən olan Zeynal Məmmədov, Cavid Qurbanovun Bakı meri olacağı düşüncəsini yaxına belə buraxmır və həyəcan təbili çalır. Əf komissiyasının üzvü Əl-Məmməd Nuriyev Cümhuriyyətin 100 illiyi ilə bağlı əflərin olacağını bildirib. Mayın 11-də Əf komissiyasının növbəti icrası keçirilib, toplantıda 100-dən çox müraciətə baxılıb. Bu barədə komissiya üzvü Əl-Məmməd Nuriyev deyib ki, gələn həftə Əf komissiyasının iclasları yekunlaşacaq. Bütün müraciətlərə baxılır və bu proses davam edir. O, Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyə rəfəsində Əf sərəncamının imzalanacağını deyib. Sonuncu Əf sərəncamı 2017-ci ilin martın 16-sında imzalanıb. 423 nəfərə şamil olunan sərəncamda İsmayıllı hadisələrinə görə həbs olunan bir neçə şəxs, Nida Vətəndaş Hərəkatının təmsilçisi Əbdül Əbilov, Azadlıq qəzetinin redaktoru Qəlimət Zahidin və Meydan TV-nin rəhbəri Emin Milinin qohumları yer alırdı. Yerli və beynəlxalq hüquq müdafiə təşkilatları Azərbaycanda hazırda 150-dən çox siyasi məhbusun olduğunu desələr də, hökumət təmsilçiləri bunu təkzib edir. Yeni nazir Eldar Mahmudovun həbs etdiyi generalın oğluna vəzifə verdi. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev özünə iki yeni müşavir təyin edib. Yeni müşavirlər Əliyev, Anar Rəhimoğlu və Nəsirli Vüsal Zakiroğludur. Bundan başqa Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin aparat rəhbəri vəzifəsinin icrası da Anar Əliyevə tapşırılıb. Bununla da Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müşavirlərinin sayı 3-ə çatıb. Qeyd edək ki, Nazirliyin bundan əvvəlki aparat rəhbəri Əjdərol kimi tanınan Əjdər Cəbiyevidir. O, öz ərizəsinə əsasən işdən çıxarılıb. Bugünün siyasi gündəmini diqqətinizə çatdırdıq. Sağ olun, salamat qalın.